Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xalq artisti Səməd Səmədov bugün dəfn ediləcək. Bu haqda Telegraf.com açıqlamasında Səməd Səmədovun duet ortağı Sevdə Əliqızı məlumat verib. Vida mərasiminin keçirilib-keçirilmədiyini bilmirəm. Həyat yoldaşı Türkiye'de idi istirahətə getmişdi. O bugün saat 15:00'da havalimanında olacaq. 16:00'da isə Səməd Səmədov bacısının dəfn edildiyi Yasamal qəbristanlığında torpağa tapşırılacaq. Övladları isə gecə Moskvadan gəldilər. Qeyd edək ki, Səməd Səmədov ötən gün yeni klinikada 75 yaşında koronavirustan dünyasını dəyişib.